Siz adalar hakkında düşünende sahiller ve ılık meh tərəfindən yüngülcə sallanan palma ağacları ağlınıza gələ bilər. Cənnət kimi səslənir. Alim olaraq adalar mənim araşdırma sahəmdir. Adalar çox gözəldir və onların çoxlu biomüxtəlifliyi var. Biomüxtəliflik ekosistemdeki canlı növlərinin müxtəlifliyidir. Bəzi ekosistemlərin biomüxtəlifliyi digərlərinə nisbətən daha çoxdur. Amma bütün ekosistemlərdə bir-biri ilə xüsusi yollarla əlaqə quran müxtəlif canlı növləri var. Adalardakı biomüxtəliflik o qədər zəngindir ki, onları adətən biomüxtəliflik qaynar nöqtələri adlandırırlar. Adalarda qitələrlə müqayisədə qat-qat daha çox canlı növləri yaşayır. Dünyada təxminən yarım milyon ada var və onlar yerin quru səthinin cəmi 5%-ni əhatə edir. Lakin bu adalar dünyadakı bitki növlərinin 20%-inə, məməli, quş və amfibiya növlərinin isə 20%-inə ev sahibliyi edir. Bu canlı növlərinin bir çoxu yalnız bir adada və ya bir adalar qrupunun içərisində tapıla bilər. Məsələn, İvi adlanan balqıran quş növü sadəcə Şimali Sakit Okeandakı əsas Havay adalarında tapılır. İvi, Opelu və Ohia kimi Havay bitkiləri üçün önemli tozlandırıcı növüdür. Tozlanma bitkilerin çoxalmasına ve öz meyveleriyle tohumlarını əmələ gətirməsinə imkan verir. İvi bu bitkilerin şirin nektarı ile qıdalanır ve bu bitkilerin nesline devam etdirməsinə kömək edir. Bu kimi əlaqələr ekosistemdeki canlılar arasında her zaman olur. Biomüxtəlifliyi təhlükəsizlik toru kimi düşünə bilərsiniz. Burada her canlı növü bir düyündür ve düyünlerin arasındaki iplər qarşılıqlı əlaqədədir. Canlı növlərinin müxtəlifliyi ve qarşılıqlı əlaqələri bu toru qopmağa qoymur. Beləliklə, ekosistem sağlam fəaliyyət göstərir. Canlı növlər arasındakı əlaqə adətən unikal olur. Məsələn, ivi quşunun xüsusi əyilmiş dimdiyi var. Bunun sayəsində o eyni ilə əyri olan spesifik güllərin nektarı ilə qidalana bilir. Məsələn, Opelu kimi. Ivi öz ətraf mühitinə çox yaxşı uyğunlaşmış olsa da, əgər Opelu və Ohia kimi bitkilər azalmağa başlayarsa, bu ivi üçün fəlakət olar. Ekosistem artıq canlıların həyatda qala bilməyəcəyi qədər çox dəyişərsə, canlı növləri kütləvi şəkildə ölə və ya nəsilləri kəsilə bilər. Beləliklə, biomüxtəliflik azalmış olar. Təəssüf ki, Havaydakı bir çox balqıran quş növlərinin nəsli kəsilib və ümumilikdə biomüxtəliflik azalıb. Keçmişdən günümüzə qədər Havaydakı ən az 20 balqıran növünün nəsli kəsilib. Gəlin biomüxtəlifliyin təhlükəsizlik toruna bənzədiyi nümunəyə geri qayıdaq. Hər hansı canlı növünün nəsli kəsiləndə sanki bir düyün açılır və torun bəzi hissələri parçalanmağa başlayır. Biomüxtəlifliyin azalmasına adətən insan fəaliyyəti səbəb olur. Bu Havay adalarında xüsusilə bilinir. Son bir neçə yüz il ərzində əkinçilik, heyvandarlıq, odunçuluq və şəhər salma Havayın meşə örtüyünün demək olar ki, yarısını yoxa çıxardı. Meşə ilə birlikdə biomüxtəliflik də kəskin azalıb. İnsanlar bu adaya vəhşi donuzlar, visçoğul kimi yerli olmayan heyvanları da gətirib. Bu da təbii mühiti də dəyişdirdi və ya məhv etdi. Bundan əlavə yeni xəstəliklər və iqlim dəyişikliyi Havay adalarındakı bir sıra canlı növlərinin nəslinin kəsilməsinə səbəb oldu. Ekosistem biomüxtəlifliyini itirəndə çalışa bilmir. Əgər Havay meşələrindəki ohyanın nəsli kəsilərsə, sadəcə olaraq ivilər öz yemək mənbəyini itirmiş olmayacaq. Həmçinin bütün ekosistem bundan təsirlənəcək. Alimlər ekosistemin sağlamlığını ölçmək üçün tez-tez biomüxtəlifliyin nə dərəcədə bütöv olmasına baxırlar. Biomüxtəlifliyin təhlükəsizlik toru çoxlu müxtəlif canlı növlərinin mövcudluğu ilə dəstəklənir. Bu da ekosistemə quraqlıq, fırtınalar və xəstəlik kimi təbii fəlakətlərlə mübarizə aparmağa imkan verir. Biomüxtəliflik çox olarsa, ekosistemlər daha güclüdür və özlərini daha tez bərpa edə bilərlər. Lakin biomüxtəlifliyi az olarsa, ekosistemlər daha həssas olur. Sizə Havay adalarında biomüxtəlifliyin necə azalmasından çox danışdım. Lakin yenə də ümidli olmaq üçün səbəb var. Nene adlanan Havay qazının nəsli demək olar ki, kəsilmişdi. Bu quşların təbiətdəki sayı 50 il əvvəl 30-dan daha az idi. Bu canlı növünün sayını artırmaq üçün görülmüş çoxlu mühafizə işləri nəticəsində hal-hazırda adada 3000-dən çox nene quşu var. Biz insanlar da biomüxtəlifliyin bir parçasıyıq və əlaqədə olduğumuz ekosistemin elementləriyik. Yəni əgər bizim bu ekosistemlərə zərər vurmaq gücümüz varsa, deməli onları qoruyacaq və bərpa edəcək gücümüz də var. Hələlik.